Mən salam əziz dostlar, gördüyünüz kimi kommentariya yazıb, bunun kommentinə bir belə cavab vermək istəyirəm. Qardaşım, Mamedlə Papuqayın anekdotunu eşitmisən də, bir Mamed olur, bunun bir dostu olur, pastayını Mamedi çağırır nərdə oynamağa. Hər dəfə Mamed nərdə oynamağa gələndə, nərdə oynayanda Papuqay Mamedə var yoxsa üşüyür. Bir dəfə söyür, iki dəfə söyür, hər dəfə də dostu küsür, çıxır gedir. Günlərin bir günü dostu Mamet'e zəng vurur, deyir ki, Mamet, bəs qardaş, bu gəl nərdə oynayaq, narahat olma, papuqay səni söyməyəcək. Mamet də gəlir, oturur bu oyuna, bir oyun oynayır, iki oyun oynayır, üç oyun oynayır, görür ki, papuqay bunu söymür. Qadir deyir ki, dostuna, bu papuqay məni niyə söymür? Deyir, üstünə ədyal atmışam, işin olmasın da papuqayla. Mamet deyir, yoxa, gəyib baxacam. Gedir belə ədyalı aralayır. Papuqay oradan Qadir deyir ki, Mamet deyəsən götün qaşınır. Sən də qardaş deyəsən, həqiqətən deyəsən götün qaşınır. Götü və pürkülü çeyin axtarsın. Nə bəstirində, əl çəkində, adam olunda.